bülüm xoş nəfəsi, həm dəmindir bahar fəsli. Bir bülbüləm xoş nəfəsi, həm dəmindir bahar fəsli. Xoşlamıram dar qəfəsi, bağban məni yaralama, şəmələrdən aralama. Xoşlamıram dar qəfəsi, bağban məni yaralama, şəmələrdən aralama. Şəmələrdən aralama. Bir şişəyəm al qumaşım, üzdəki şəhzəy qaşım. Çiçəyəm al qumaşım, üzdəki şəhzəy qaşım. Sevmirəm boran qışı, sevmirəm boranı qışı. Küləy məni yaralama, şəmənlərdən aralama. Sevmirəm boran qışı, sevmirəm mən boranı qışı. Küləy məni yaralama, şəmənlərdən aralama. Çəmənlərdən aralama. Bir bulağam suyum sərin, dağ düşüdür yurdum elim. Bir bulağam suyum sərin, dağ düşüdür yurdum elim. Müjdəsiyəm nəğmələrin, bağban məni yaralama, çəmənlərdən aralama. Müjdəsiyəm nəğmələrin, bağban məni yaralama, çəmənlərdən aralama. Çəmənlərdən aralamam. Bir çiçəyəm al qumaşım, üzdəki şəhzəy qaşım. Bir çiçəyəm al qumaşım, üzdəki şəhzəy qaşım. Sevmirəm boran qışı, sevmirəm mən boranı qışı. Küləy məni yaralamam, çəmənlərdən aralama. Sevmirəm boran qışı, sevmirəm mən boranı qışı. Küləy məni yaralama, çəmənlərdən aralama. Çəmənlərdən aralama, çəmənlərdən aralama, çəmənlərdən aralama. Zaman ağlıma nə gəlir? Bir ananın iki oğlu, bir ağacın iki qolu. O da oğlu, bu da oğlu Azərbaycan Türkiyə. Bəli, həm qonşu, həm də dost ölkə olan Türkiyədən danışırıq. Azərbaycan xalqı Türkiyə dedikdə nəyi xatırlayır? İrfanımız bir, kim girəcək aramıza? Türkiyə deyən zaman ölkənin qardaş ölkə. Türkiyə deyən zaman boğazı gəlir, İstanbul boğazı gəlir adamlarına. Türkiyənin cümhuriyyəti. Atatürk, tarixi. Türkiyə deyəndə qardaş dövlət, inkişaf vermiş dövlət. Türkiyə deyəndə ilk öncə güclü iqtisadiyyat başa düşürəm, uğurlu təhsil başa düşürəm. Vətənpərvərliyi ən birinci. Onların dövlətlərinə gözəl xidmətləri var. Azərbaycan, Türkiyə. Yəni, Türkiyə dövləti qonşumuz, yaxın dostumuz. Türkiyədə ilk ağlıma bu aralar Rusiya ilə münasibəti gəlir. İqtisadi əlaqələrimiz var. Qardaş ölkə kimi yadımıza düşür. Dost dövləti, gözəl ölkə. Qardaş ölkə, dost ölkə, güvəndiyimiz bir ölkə, yəni arxa durduğumuz bir ölkə deyəlim. Sonra nə desə azdır, yəni ki, İç problemimiz olduğunda, yəni yanımızda dayaq olası, kömək olası bir ölkə varsa, o da Türkiyədir. Aktrisalar falan. Yəni çox yaxşı rol aparırlar, onları sevirəm.
ülke deyəndə güclü, güclü ölkədir. İqtisadi qabağa gedən, öndə gedən, turizmi inkişaf edən, savadı, həkimləri, bunlar hamısı Türkiyədir. Bir dövlətdir də, yəni müsəlmanıq, qardaşıq, daimə bir-birimizə arxa çıxmışıq. Yəni əsrlərdən bu belə gəlir ki, Azərbaycan ən çətin vaxtında Türkiyə bizə dəstək olub. Sağ olsunlar. Türkiyə Azərbaycanın qardaş ölkədir. Bizdən çox Avropaya inteqrasiya eləmiş ölkədir. Bir də Türkiyədən ağlıma ilk Fənərbaxça gəlir. Fənərbaxçalı olmaq. Türkiyə mənim üçün müasir bir ölkə. İnsanları müasir, qanunları tipik, rüşvətsiz və bir çox belə şeylər. Azərbaycan Türkiyə. Qardaş devlətik də nə olasıdır ki, bir-birimizə bağlı. Həmişə demişik ki, biz bir devlət, bir millətik. Nə fikir yarada bilər ki, yaxşılıqdan başqa. Arxamızdır, köməyimizdir bu devlət bizim. Ən azından necə ölkəmizə qardaş ölkə? Turizm. Ağlıma gələn ilk turizmdir. Başqa qardaş ölkə yəni. Mənim Azərbaycanlıları çoxdur orada bizim ölkədən, çox insanlar yaşayır, mənim dostum özü orada yaşayır. Belə yəni ki, biz özümüz oraya gedəndə də bizi çox, düz olmamışam Türkiyədə, amma deyilənə görə bizi çox pisti qarşılayırlar Türkiyədə. Türkiyə deyə zaman mən möhtəşəm Atatürk'dür. Çünki Atatürk öz xalqının nəinki qəhrəmanı, nəinki onu yaradıcı bir qüvvəsi, hətta onların ant mərkəzidir. Türkiyə qardaş dövlətdir, həmişə bizə dost dövlətdir. Biz o Türkiyə ilə fəxr edirik. Qardaş dövlətdir. Onlar da türkçü bizlə. İki dövlət, bir millət. Biz iki ayrı dövlət olsaydı bir millətik. Və Türkiyə millətini də əlbəttə ki, Azərbaycandan ayrı saymaq olmaz. Tarixən də belə olur, indi də belədir. Yəni ki, Türkiyə deyəndə çox sevdiyim bir xalqı nəzərdə tutur. Ege'den Hazar'a kadar, Beşik'ten Mezar'a kadar, Azerbaycan, Türkiye. Tarihin yazdığı destan, iki bedende bir can, Türkiye, Azerbaycan. Ege'den Hazar'a kadar, Beşik'ten Mezar'a kadar, Azerbaycan, Türkiye. Tarihin yazdığı destan, iki bedende bir can, Türkiye, Azerbaycan.